Salam əziz izləyicilər, mən Emin Hüseynov, cərrah flebolog. Bugün sizə ultrasəs müayinəsinin flebologiyada varikoz xəstəliklərində rolundan danışacağım. Ultrasəs müayinəsi sayəsində biz aşağı ətraflarda venaların anatomik yerləşməsini, varikozun mənbəyini, qapaq çatışmamazlığını, dərin damarlarda trombların, gizli trombların olmadığını aşkar edirik. Bundan əlavə biz ultrasəs müayinəsi vasitəsilə aşağı ətraf venaların bütün əməliyyatlarını icra edirik. Ultrasəs müayinəsi qeyri-invaziv bir metoddur. Heç bir xüsusi hazırlıq tələb etmir və IOS-də icra olunur. Müayinə sayəsində ən erkən vaxtlarda biz varikoz xəstəliyi aşkar edirik.